Ermənlər Bakı haqqında danışdı. Görün nələr dedi? Ermənlərin Bakı nostaljisi. Onunla bu yaxınlarda təsadüfən tanış olmuşdum. Özü yaxınlaşıb "Bakıda sanmı?" soruşanda fərqli ləhcəsinə baxmayaraq həmvətənlərimizdən sandım. Mən də bacılıyam, Bakı ermənəsi deyən 65-70 yaşlarında olan Seron adlı qadın yarı rusça, yarı Azərbaycanca Bakı xatirələrini danışdı. Dediyinə görə 1989-cu ilə qədər Bakıda yaşayıb. Ömrümün ən gözəl illəri də elə orada keçib. Çox yaxşı günlər idi. Uzun uzadı Bakıdakı günlərindən, yaşayışlarından danışdı. Evimiz Nəsimi bazarının yaxınlığında idi. Orda biz çox idik. Yəni Ermənlər çox yaşayırdı. Yaxşı da yaşayırdıq. Allah mərd mazara lənət etsin. Heç bilmirdik türk kimdir, erməni kimdir. Konşularım hamısı türk idilər. Heç vaxt onlardan bircə kəlmə özümü yad millət kimi hiss edəcəyim söz eşitmədim. Mənə də Sara xala deyirdilər. Seron deyər çermənistanda doğulsa da özünü həmişə bacılı hesab edib. Atamın işi ilə əlaqədə Azərbaycanə gələndə mənim 12 yaşım vardı. Ermənistanda uşaqlığı Mara sıra yadma gəlir. Ərim də bacı erməni idi. Ona görə də İravana qaydanda bizi orada yaşamağa qoymadılar. Erməni qadının dediyinə görə 1989-cu ildə Bakıdan evlərini satıb Ermənistan'a gediblər. Amma orada yaşaya bilməyiblər. Yerli Ermənilər Bakıdan gələnlərə Türklərdən dönmək deyirmişlər və kompakt toplaşmağa bir yerdə yaşamalarına imkan verməyiblər. Adətən anələrimiz çox fərqlənirdi. Biz sizdən görüb götürmüşdük. Türklərlə qaynayıb qarışmışdıq. Ona görə də yerlilərin hərəkətləri bizə xoş gəlmirdi. Bizim hərəkətlərimiz də onları qıcıqlandırırdı. İndi Ermənistanda çox az bakər ermənizi qalıb. Çoxu ya İsrailə, ya Rusiyaya ya da ayrı ölkəyə üz tutub gediblər. Biz də Bakıdan satdığımız evin puluna bir həyət evi almışdıq. Bir gün ərim həyətdə evin bir tərəfini artırmaq üçün Ta şürürdü. Sahə müvəqqətli astı darvazanı girdi. Həyətə ki, icazəsiz nə tikirsiniz? Ərim yaxınlıqda belvardı, onu götürdü, getdi Uçaskovun üstünə. Dedi, sən bir də mənim həyətimə qapını döyməmiş girsən, səni doğrayacam. Həyatda qız gəlin var, ailə var. O da təəccüblə soruşdu ki, nə olsun ki, ailə var? Sonra da lağ etdi, dedi ki, Türklənd dönməsiniz. Onların adətən anasını götürmüsünüz. Gedin Azərbaycanda yaşayın, buranı bəyənərsinizsə. Onunla da yığışdıq gəldik Rusiyaya. Seron deyir ki, bir neçə il əvvəl onların Azərbaycana getmək ümidləri artıb. Söz-söhbət gezdi ki, sülh bağlanar, əvvəlki kimi olacaq hər şey. Elə sevindim ki, fikirləşdim ki, çaş bircə gündə olsa gedib Bakına, küçəmizi, Azərbaycanlı qonşularımı görə biləm. Hətta burdan rus pasportu olan, Bakı Ermənlilərdən gedənlərdən də oldu. Yarmarkaçılırdı. Orda yer götürülüb gələcəyinə işləmək üçün nəzərdə tuturdular. Amma sonra gördülər ki, dəyişən heç nə yoxdur, vəziyyət pisdir. Azərbaycanda qayıtdılar, gəldilər. Hələ də Bakı nostaljisi və arzusu ilə yaşayan Seron deyir ki, əgər sülh olsa, vəziyyət düzəlsə, Azərbaycana üz tutan ilk ermənilərdən olar və ömrünün sonuna qədər Bakıda yaşayar. Bakını yuxularında görüb hələ ki ona rəyasında qovuşan Seron aralığı qarışdıranları söysə də Qarabağ kəlməsini ağzına almadı. Fidan Hüseynova yeni ses.ru saytından